teşekkür ederim. Çok güzel, severek özel mektuba göre. Doğrudan da Navella Hanım tarihi şahsiyetti ama onu da diyeyim ki İrena Hanım, İrena Lasota çok önemli bir şahsiyetti. Ve hele onun dünya demokrasi mübarizəsindeki yeri hele tersini bir daha bilinecek halklar tarafından, ölkələr tərəfindən və belə bir səmimi və gözəl təbrik oradan mənə də çox zövq verdi. Mütləq imkan tapıb bu təbriki qəzetlərdə, mətbuatda, internetdə yerləşdirmək lazımdır. Mən bir daha qeyd eləmək istəyərdim ki, belə təbriklərin arasında xüsusilə orijinal təbriklər də var idi. Və mən həqiqətən Səidə xanımın ideyası bu əfsanəvi illər kimi Navellian illər İri keşfetmeye çok hoşuma geldi. Yani herkese böyle bir tebrik gelmiş. Kerim Kerim neden yok? Bu Nimalola, bu roman. Roman, roman. Ne karşılayadın Nuşabe Hanım, bana kömür etsin bunu okuma. Bu demeli Kerim baksın da bak o gül ne güldü bakın görün benim için bu en güzel hediye en büyük tebrik yani onlar mesela bu Kerim Harun şeklini bir şehrine bana terdim edildi bu bana böyle ne mükafatı verirler Allah'ın. Bana da dövlet mükafatı gibi bir şey. Doğrudan da. Çok güzel bir şey. Allah karı birbiri göre. Bir iki kelime özgür sözlerimde diyeyim. Birinci hamınızda diyelim geciktiğim için. Ona göre ki iki koşa saatten gelirim ve üç saat danışandan sonra yeniden danışmanın ne olduğunu yakin ki hamınız yatırırız. Ama bütün bunlara bakmayarak bugün elə bir önemli gündü. Benim elə sevdiğim bir insanın doğum günüdür ve onu burada benim çok sevdiğim bir partiyada qeyd elədikləri için ben burada bir yana qala bilməzdim, iştirak edeyim ve sözümü de demeliydim. Nayla xan, insanın çok keyfiyyətləri var, çok xüsusiyyətləri var. Hər insanda bir şey dəyərləndirir, biri insanda məhəbbəti dəyərləndirir, biri insanda ləyaqəti dəyərləndirir. Təbiidir ki, bunların hamısı vacibdir insan üçün, amma mənim üçün ən önəmlisi insanda üç keyfiyyətdir. Bu sədaqətdir, cəsarətdir, bir də ədalətdir. Bax, bu üçü də sizdə var, sizi ona görə lap çox sevirəm mən. Yəni, siz həqiqətən bayaq qeyd elədi, Səidə xan da dedi, Dilara xan da dedi ki, doğrudan da çox sədaqətli insansınız. Yəni, mən sizi tanıdığım zamandan bugünkü günə qədər sevdiyiniz insanların daim arxasında olmuşsunuz, sevdiyiniz təşkilatın önündə olmuşsunuz. Yəni, bu çox önəmli bir xüsusiyyətdir. İkincisi, bayaq dediyim kimi, siz həm də ədalətlisiniz. Mən burada sizin cəmiyyətin qızları var. Çox zaman mən görürdüm ki, siz öz boğazınızdan kəsib onları qoymurdunuz ki, bir şeydən ehtiyacları olsun. Elə yer var idi ki, mən bilirdim ki, siz ora getmək istəyirsiniz, amma düşünürdünüz ki, sizdən vacib qoy qızlar getsinlər orada, qızlar orada tanınsınlar. Bax, bu mənada siz çox ədalətlisiniz. Və eyni zamanda siz çox cəsarətli xanımsınız. Yəni 2003-cü ilin hadisələri, 2005-ci ilin hadisələri, kələki hadisələri hamısı göstərdi ki, siz çox cəsarətli xanımsınız. Nail xan, mən sizə nə arzulayıram? Allahın verdiyi ömrü, bax, bu cür yaşayasınız. Bunu sizə arzulayıram. Və sizə yenə də deyirəm ki, siz bizim çox əziz insanlarımızdan birisiniz. Allah sizi qorusun. Və bu şeyi okuyayım, sonra mənim bir komentarim olacaq. Deməli, əziz Navella xanıma yubileyi münasibəti ilə arzumuz. Nə olaydı, yer üzü al geyinəydi, ortada gül ilə bülbül olaydı, vətəni şairlər vəsb eləyəydi, ellərin bəhrəsi sümbül olaydı, lalələr açaydı çövdə, çəməndə, lər kimi yanaydı qəlbin sinəndə, ayrılıq dünyadan sürgün olaydı. Yurdumun çöhrəsi üzü güləydi. Ucqarda şəhər tək abad olaydı. Bakıdan əsəydi səhər küləyi. İşğaldan vətənin azad olaydı. Leylilər, məcnunlar girib qol-qola, eşq ilə gəzəydi cıdır düzündə. Yallı oynayaydı verib qol-qola, ilhamla süzəydi cıdır düzündə. Namərdlər itəydi bu yer üzündə. Millətin qeyrəti
kuşu, göğerçin olsun. Ruh verdin ana tek daim bize sen. Esrin ayağını yerden üzesen. Könül mülkümüzü her an gezesen. Hadi bakalım. Bakın bu şehri demeli, olması belədir. Yüzü yukarı demeli, üfüqi istiqamətli şehirdir. Şagir istiqamətli baş hərflərlə isə Novella Yubileyin mübarək yazılıb. İlk dəfə olaraq 18-ci əsrdə İtalyanın çox böyük şairi Boccaccio bu üsulu kəşf edib, özünün məşuqəsi, özünün sevgilisi Fiametti'yə aid edib. Təşəkkür edirəm. Gözəl çıxışa görə, Kərim bəyə çox sağ olsun, arzulu bir təbrikə görə. Novella xanım haqqında söz demək istəyən qonaqlarımızın sırası demək olar ki, Zavqa Ələfənəl hamısını əhatə edir və mən hesab edirəm ki, onu sonra davam etdirək, biraz hamıya söz verəcəyik. Sağ olun, bizdə qədər istəsək olur. Buradan bizdə heç kim çıxartmayacaq, istədiyim bir qədər söhbətini davam edəcəyik. Yox, sizə biraz sonra söz verəcəm, hələ biraz bizim xanımları da qeyd edək. Biz... Mənimdən qutaraq da. Hayır, yok, son söz sizindir. Sizdən qutarmayacaq. Elə bir şey yok. Son söz sizin olacaq.